Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Nazirlər Kabineti Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyəti nümal nomenklaturası idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələri haqqında qərarında dəyişiklik edib. Gündem Az xəbər verir ki, Başnazir Əli Əsədov imzaladığı sənədə görə Azərbaycana idxal edilən AY92 və ya daha çox, həmçinin AY95-dən az oktan ədədili avtomobil benzini gömrük rüsumundan azad edilib. Dəyişikliyə əsasən qeyd olunan benzin növləri üçün gömrük rüsumu 15%-dən 0%-ə endirilib. Nazirlər Kabinetinin digər qərarı ilə AY92 markalı benzin idxalı zamanı aksiz vergi dərəcəsi 1 ton üçün 200 manatdan 1 manata endirilib. Bu qərar 2022-ci il 1 fevral tarixindən tətbiq olunacaq və iyunun 1-nə dək qüvvədə qalacaq.